Erməni təxribatlarının ardı arası kəsilmir. Qaynar TV Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, martın 10-u gecədən səhər saatlarına dək qanunsuz erməni silahlıları Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazilərdən Ağdam rayonunun Çuxur Məhlə, Qurdlar, Xıdırlı, Qaradağlı və Qasımlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrimizi müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Qeyd olunan istiqamətlərdə təxribatların qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.